Mən iş gücü adamıyam. Sən başımı qaşmağa baxdın bana. Mən niyə baxdım da oxumadım ki indi dər. Bək yenə təsir al. Alo. Axşam evə gələndə çörəyə. Ailə də bir tərəf. Özüm oxumadım, oxumadım amma gərək övladlarımı oxudum. Düzdür, övladlarınızın təhsil alması çox vacibdir. Amma özünüz üçün heç vaxt gec deyil. Çünki Qafqaz Təhsil Mərkəzi hər kəsin köməyinə çatır. Təşəkkür edirəm. Təsəvvür edin ki, həm özünüz, həm də ki, övladınız eyni vaxtda təhsil ala bilir. Fərqi yoxdur, əyani qiyabi. İstəyirsiniz, siz qiyabi təhsil alın, övladınız isə əyani təhsil alsın. Hə, bir də ki, ixtisas seçimləriniz özünüzə aiddir. Amma hansısa bir sualınız olsa, bizim əməkdaşlar sizə hər növda kömək edə bilər. İldə cəmi 2 gün 2 dəfə imtihanlara gedə bilirsən və qiyabi ixtisaslar bunlardır. Pauzan bas, diqqət edin. Kimdir bir də imtihana hazırlaşan demirik, çünki bir də atistat bütün məsələni həll edir. İllik təhsil haqqı isə heç 500 manat eləmir. Bundan artıq nə deyim sizə? Bütün arzu etdiyimiz fürsətlər, imkanlar burada var. Özü də bu imkanları sizə 10 ilə yaxın bütün komandanın təcrübəsi olan Qafqaz Təhsil Mərkəzi təqdim edir. Mütləq yararlanmaq lazımdır. Küləklər şəhəri Bakıdan hamıya salamlar, xoş gördük hər birinizi, bəli. Vəziyyətdən çıxış yolu axtaranlar, ümitsizliyə qapananlar. Buradan sizə deyirik ki, heç də belə etməyin, çünki hər zaman bir şans var və bu şansı siz harada tapa biləcəksiniz? Təbii ki, Xəzər televiziyasında, təbii ki, bilik saatında və bugün də biz sizə həmin şanslardan bir neçəsini təqdim edəcəyik. Beləliklə, studiyamızın qonaqları Qafqaz Təhsil Mərkəzinin rəhbəri Nigar Məmmədli və Türkiyə universitetlərindən birində təhsil alan biznesin təşkili və idarə etməsi fakültəsi, bu son zamanların ən populyar fakültələrindən, ixtisaslarından biridir. Bizim tələbəmiz artıq ikinci kurs tələbəsi Həmid Babazadə bizimlədir. Xoş gördük sizi. Buyurun, söz sizdədir. Xoş gördük Vəfa xanım təkrarən. Bəli, bu aralar çalışacağım ki, yəni yay tətili üçün gəlmiş tələbələrimizdir. Burada Bakıda olanlardan efirlərə çıxardaq ki, tələbələrimiz üçün getmək istəyən tələbələr üçün cəsarət olsun, daha yaxşı ümid yeri olsun ki, məsələn, o da 17 yaşında müraciət edib, o da eyni ilə təhsil alır. Həmid bizimlədir. Biləcik Şeyh Edebali Dövlət Statuslu Universitetin ikinci kursuna keçir. Birinci kursunu çox başarıyla bitirib. Özü də mənə gəldi, bir 2-3 gün əvvəl ofisi ziyarət etmişdi. Bir saatdan çox söhbət elədi, necə keçdi. Ondakı dəyişimi mən içəri daxil olar olması hiss elədim. İndi Həmidə sözü verək, Həmiddən suallar soruşaq. Yeri gəlmişkən, bax bu sizin fikirlərinizə qatılıram. Həmid olsun, digər bura gələn bizim tələbələrimiz gəlir, məzunlar gəlir. Və bunlarda bir özgüvən var. Yəni, duruşları belə özgüvənlidir. Bu çox gözəl bir haldır. Həmid, xoş gəlmisən. Bir il təhsil aldın. Artıq yay tətili üçün gəldin. Bizə maraqlıdır ki, bu bir il necə keçdi? İlk öncə, təbii ki, Qafqaz Təhsil Mərkəzi ilə necə tanış oldun? Onlar sənə necə yardımcı oldular? Bu haqda danışaq və bir ili başa vurdun. Dərslərində çətinlik çəkdin mi? Çünki elə deyirlər ki, çox çətində oxumaq falan. Qidalanman, qalmağın, yatmağın necə oldu? Deməli, ilk öncə Qafqaz Xarici Təhsil Mərkəzində necə tapdım, necə tanış olduğumdan başlayaq. Mən burada biraz imtihanlarım yaxşı keçmədi. Nədən pis oldu sənin nəticən? Nədən pis oldu? Yəni, mən əslində xəyalım Türkiyədə oxumaq idi. Yəni, həqiqətən bunu... Amma valideynlərin təqdiyinə? Amma eynən, valideynlərin biraz qorxurdu, həyəcan falan keçirdilər, istəmirdilər gedim, yanlarında olum istəyirdilər. Amma, yəni, nə bilim, öz xəyalım idi, öz gələcəyimdir dedim, düşündüm və bu yola addım attım. Və Nigar xanımla ilk konsultasiyamız oldu WhatsApp üzərindən. Danışdıq. Haradan Qafqaz Təhsil Mərkəzini gördün, bildin? İnstagramda dolanırdım, fırlanırdım İnstagramda. Bir də gördüm, qabağıma çıxdı, yəni maraqlanırdım özümdə. Yəni, çox şirkətlər var idi, mən televiziyada falan da gördüm Nigar xanımı, oradan tanıdım. Və WhatsApp üzərindən elə belə dedim, bir əlaqə qurum, danışım. Danışdım və gördüm ki, Nigar xanım necə məni gözəl qarşıladı, şey elədi. Dinlədi, başa düşdü, istəyini bildi, nə istəyirsən bəli. Amma gördü, alınmırdı nəsə, ailəm falan razı deyildi, çox şey eləmirdilə, deyildilə, burada oxu, nə fakültə olur olsun.
Ama öyle oldu ki, yani Nigar Hanım'ın haberi yok idi. Bir de gördü, Həmid gəlib, Həmid, məşhur Həmid geldi. Yani o kadar siz yəqin ki, məlumatları ötürmüşsünüz. Eynen. Ama əhsən gənclərimizə, mən müasir gənclər çok sevirəm. Kızlar, oğlanlar çok zirəkdilər, çox her şeyden bilikidirlər. Teknologiya dövründeydi, sonuncu çağımız belə bir çağdır. Və gəldim. Gəldim Nigar Hanım'ın yanına, ailəmlə birlikdə təbii ki. Və bütün suallarımızı cavablandırdılar, yəni bütün ailəmin narahatçılığı, ən çox da anam. Anamın narahatçılığını falan, anam hətta ağlamışdı orada ilk gün. Salam deyək. Buradan salamlayıram valideynlərimi. Ah, analar, analar, düzdür. Bilirsiniz də, ana ürəyi elədi ki, o elə bir qorxu gəlir ki, ağlına 100 fikir gələ bilir. Bu normaldır. Ama indi şükür edirlər mi ki, getmisən, orada oxursan? Yani indi de istəyirlər burada olum. Yani təbii ki de, yani eynən darıxırlar, ama yani məncə qürur duyurlar mənlə. Mən də yani həyatımı onlara borcluyam. Ay, ne güzel, ne bak, çok çok kim ki desek Azerbaycan genci bile az, hayır, Azerbaycan genci hem terbiyelidir, hem ağıllıdır, hem biliklidir. Sadece bir mesele var Nigar Hanım, siz de razılaşacaksınız. De ki, bizim devrimizde biz çok da fikirlerimizi söyleyebilmirdik, valideyne karşı gidebilmirdik, yani öz fikirlerimizle bağlı. Bəli. Ama indiki gençler öz sözlerde diye bilirler diye biraz böyle bakırlar ki, evveller böyle şey yok idi. Evveller gençler, evveller. Ama ben artık analiz edirəm ki, uygunlaşır. Valideynler artık indiki gençlere uygunlaşmaya başlayır. Onların ki, yani neçə ildir bu işin içindeyim. Mərhələ mərhələ hiss edirəm. Bu sonuncu ildə əməlli başlı valideyn ötürür ki, ona estafedi belə deyim şey ki, sən denən. Sən nə düşünürsən, sənin fikrin nədir? Mən bunu əvvəlki illərdə bu qədər çox görməmişdim. Buradan da çox təbrik edirəm ki, valideynlər artıq övladlarına birbaşa inan var, güvən var. Özləri fikir vermələrini, fikir bəyan etmələrini özləri istəyirlər şəxsən ki, çox görüm sən nə istəyirsən, sən bildir deyə. Yəni normalı da belə olmalıdır. Hər bir gənc artıq yeni yetməli yaşına çatıbdır. Onu artıq böyük bir insandır. Şəxsiyyət kimi formalaşması üçün onun öz sözünü deməsi və öz fikrinin olması vacibdir. Həmid, səni təbrik edirəm. Mədəni cəsarətindən dolayı səni təbrik edirəm. Dərslər necə keçdi? Həmid, əsas məsələ budur. İlk anlarından danış məncə, necə getdin, sonra dərslər. Bu arada sən gedərkən Qafqaz Təhsil Mərkəzi müşahidə etdi mi? Təbii ki də, biz burada deməli avtovağzalda toplandıq. Nigar xanım başda olmaqla hamı, bütün qrup komandası, Güləriz komandası falan toplandıq. Bizi yolcu etdilər, videolar falan çəkdilər, qəşəng, yəni hər şey ürək. Orada qarşıladılar mı sizi? Aha, bəli, orada getdi, indi orada və nümayəndələr orada qarşıladı bizi, yəni lazım olan yurtlara, məsələn qızlara ayrı, oğlanlara ayrı qarşıladılar. Yəni yurtlara yerləşdirdilər bizi, təmin edədilər yurtlara, hər bir problemimizlə maraqlandılar. Yəni mən gözləməzdim bu qədər yəni rahat olacağını. Çox qorxu var idi yəni həqiqətən. Amma yəni ehtiyac yoxdur bu qorxuya. Bəli, yəni artıq sən artıq ili... bu etapdan keçmisən. Aha, artıq bir ili geridə qoydum. Və yenə dediyim kimi, dərslər necə keçdi? Çox mu ağır idi, çox mu çətin idi? İndi sizə belə deyim, dərslər ağır deyil. Dərslər yəni hamı qorxur ki, kəsirim olar, kəsirlərəm, keçə bilmərəm. Ya belə bir şey yoxdur. Yəni bu düşüncə olmamalıdır. Oxuyandan sonra yəni niyə yəni, olsun? Yəni inanın mənə, dərslərdə, sadəcə dərslərdə hocaların, müəllimlərin dediklərini qulaq asmaqla dərslərdə kəsir söhbət ola bilməz. Aha. Amma yəni daha başarılı gənc olmaq istəyirsinizsə, yəni daha uğurlu, biraz daha uğurlu olmaq istəyirsinizsə, dərslər gündə bir saat belə yəni çoxdur. Yəni bax, belə deyək də, gedişatı sizə izah edir Həmid. Dərslərdə iştirak etmək lazımdır. Diqqətlə müəllimlərin o auditoriyada dedikləri dərsləri, məlumatları, bilgiləri almalısınız, yadınızda saxlamalısınız. Elə-belə iştirak edin deyə də bir şey. Elədir mi? Qeydlər aparılmalıdır. Qeydlər aparılmalıdır. Mən də həmişə deyirəm, yəni məsələn 45 dəqiqəsə 15 dəqiqə qeyd aparsanız yetərlidir. Onsuz da onu dinləyirsən və hər zaman düzdürmü? İmtahanlar nə bizə təqdim ediblərsə oradan olur. Oradan, yani, bəli. Yani oradan kənara çıxmırlar. Kənar bir şey olmur. Yəni kəsərlər birdən, qovarlar universitetdən. Belə bir şey yoxdur. Ümumiyyətlə qovulmaq yoxdur. Sistemi yox, bilir Həmid də. Qovulmaq aynən yoxdur. Yəni orada heç kimin bayrağı atmırlar. Yəni kəsrin var deyə get, oxuma deyə bir şey yoxdur. Bu da bir avantajdır əslində. Türkiyə universitetlərində deməli, əgər 4 illik bir təhsil müddətidirsə, 2 il əlavə deyəsən, yoxsa 1 il? 3 il, 7 il əlavə. Amma buna da arxayın olmayın. 3 il əlavə sizə vaxt verirlər ki, o qədər qalan tələbə olmur.
maksimum bir semestr uzadan olub. O da necə? Məsələn, ikinci kursa keçdi, birinci kursun dərslərini altdan alır zaten. Yəni bu çox Türkiyənin ümumiyyətlə universitetlərin devizi budur ki, sən öyrənməyincə səni məzun etməyəcəm. Yəni ki, hər halda sən o universitet o imtahanlara dəfələrcə girə bilərsən. Daxil ola bilərsən, dəfələrcə eyni dərslərdə iştirak edə bilərsən. Dərslərin metodikasını verdi Həmid. Özü məni bəhs eləyirdi ki, biz kitabxanalarda toplaşırdıq qrup halında. Eynən, uşaqlarla mənim xarici dostlarım da olurdu. Yəni Qazaxstanlı və başqa ölkələrdən də dostlarım olurdu orada, qrupumuzda olurdu. Onlarla birlikdə kitabxanaya gedirdik imtihanımızdan bir həftə, iki həftə öncədən. Gedirdik onlara türk dostlarımla falan. Mən bilmədiyimi onlar mənə ötürürdülər, mən bildiyimi onlara. Belə qrup halında çalışırdıq, 7-24 kitabxanaları açıqdı. Yəni, bir de Həmid, əsas sual vermədim. Sən atistatla mı müraciət etdin? Bəli, atistatla. Sadəcə atistatımı aldım, gəldim və Nigar xanımın yanına. Və çox şükür tələbə. Universitetin və şəhərin adını bir də xatırladaq. Biləcik Şeyh Ədəbali Universiteti. Tələbə bileti buradadır. Tələbə biletim buradadır. Baxın, baxın, mənə çox maraqlı oldu. Dünən də baxa bilmədim. Hə, deməli, hər universitetin tələbə biletinin, düzdür, format eyni formatdadır. Əgər mümkün olsa yaxından, bəli, kart formatındadır. Yaxından bunu göstərək. Amma rəng olaraq, ya orada logo olaraq fərqli olar. Hə, deməli, tələbə biletləri də budur. Çox maraqlıdır. Və bu tələbə biletinə hətta demişdiniz ki, gediş haqqı mı, yemək, bedalları falan güzəşlər, debit kart kimi. Yəni, hər bir şey bundadır. Bəli, bir çox şeylər imkanlarda istifadə etmək mümkündür. Universitetin kantinində, yeməkxanasında, yəni ucuz, kantində çox ucuz qiymətə. Kantində yemək nə qədərdir? Bir də sual verirəm, hamıdan araşdı. Çox ucuz qiymətə, 3,5 TL, yəni 35 qəpik falan eləyir bizim puna. Dünənki 10 qəpik idi, qazi yəni 10 qəpik. Mən də baxdım verilişinizə, mən də şoka girdim, dedim 10 qəpik. Ora keçirik. Yəni artıq tələbələr bir-birinin, deməli bu tələbə 1 TL-yə qidalanıb, başqa bölgədir, biləcək başqa bölgədir. Bəlkə sizin menyunuz daha zəngində ola bilər ondan. Həmid bəhs eləyər, biləcək. Həmid, təbrik edirəm həm mənada, həm tələbə biletini, həm bir ili başa vurmuşsan uğurla, həm o, sən ki öz fikrini, öz arzunu reallaşdırmağı və özün reallaşdırmağı. Baxın, arzularımız çoxdur. Arzular tükənməz, bitməz və bizi yaşadan elə arzulardır, o arzulara görə yaşayırıq. Amma o arzularda çalışın, özünüz reallaşdırın. Kimsə sizə gətirib nə isə verəcəksə, o, mən düşünürəm ki, o arzunun heç bir mənası da qalmır. Yəni, hər şey belə hazır əldə etmək də bir maraqsız bir şeydir, mən düşünürəm. Sənin özünə yəqin ki, daha maraqlı gəlir ki, mən özüm bunu etdim, mən bacardım. Yəni, özüm öz ayağımın üstündə durmağı başardım orada. Yəni, bir ay çətinliklərim oldu, amma hamısının öhdəsindən gəldim və sağ olsun Nigar xanım və kollektivi də, yəni dəstəyini əsirgəmədilər heç bir zaman. Çox gözəl, təşəkkür edirik Qafqaz Təhsil Mərkəzinə, bu cür gənclərimizə dəstək olurlar. Amma indi hal-hazırda siz bizi dinləyirsiniz, izləyirsiniz və düşünürsünüz ki, gedin mən də müraciət edim. O zaman nə edəcəksiniz? Yaxınlaşırsınız Kaspiyan Plazaya. Yaxınlaşdıqda orada qeydiyyat şöbəsi var, elədir mi? Bəli, daxil olar olmaq. Daxil olan kimi. Amma mütləq yaxınlaşarkən vəsiqənizi təqdim edirsiniz və qeyd edirsiniz ki, Qafqaz Təhsil Mərkəzinə gəlmişəm. Sizi yönləndirəcəklər, hətta Qafqaz Təhsil Mərkəzinə məlumat verildikdə onların əməkdaşları belə sizi qarşılayacaq. Amma bunu mütləq qeyd etməyiniz lazımdır. Çünki dünən də vurgulamışdım, Kaspiyan Plaza böyük bir biznes centrdir, orada müxtəlif şirkətlər var, çox şirkətlər fəaliyyət göstərir. Ona görə səhv düşməyəsiniz, yanlış yönləndirilməyəsiniz, amma belə xatırladım. Deməli, 3-cü korpus 7-ci mərtəbədə yerləşir Qafqaz Təhsil Mərkəzi. Böyük də bir yazıları var. Orada 7-ci mərtəbəyə daxil olarkən bilirsiniz. Yəni, bizim gənclər zirənglidirlər. Bilirəm ki, buradan geçsələr dünyanın o başına da sağ-salamat çatarlar. İndi, deməli, biz, Nigar xanım, sizinlə söhbətimizi davam etdirək. Düzdür, mən bu sualı bilmirəm, niyə o zaman verim ki, bir gənc niyyət Qafqaz Təhsil Mərkəzini seçsin, artıq yəni gəncin özü dedi. Amma hansı universitetlər var hal-hazırda? Gəlin bu məsələlərə toxunaq. Tamam, atestatla müraciət edəcəyimiz hal-hazırda bilirik ki, seçim ərəfəsindəyik, imtihanlardır, bunların nəticələridir. Azərbaycan mı, Türkiyə, görəsən burada qalsa necə olar, orada qalsa necə olacaq? Kimi sualların ortasındayıq hal-hazırda, valideynlər olaraq, şagirdlər olaraq. Türkiyədə
adlı, sanlı, yəni bilinən, tanınan, təsdiqlənən akreditasiyasını tamamlamış, gəlir-gəlməz burada nostrifikasiya idarəsi tərəfindən təsdiqini ala biləcəkləri diplom təqdim edən universitetlərlə çalışırıq, əməkdaşlıq edirik. Mən bunu buradan vurğulamaq istəyirəm ki, özüm Türkiyə məzunu kimi, Türkiyədə təhsil almış biri kimi, mən də gəldiyim zaman diplomun təsdiqlənməsindən böyük qürur duydum və mən də çalışdığım, rəhbərlik etdiyim mərkəzdə universitetlərə xüsusən diqqət yetirirəm, seçdiyimiz, əməkdaşlıq etdiyimiz ki, hər hansı bir tələbə üçün, valideyn üçün problem olmasın. Xüsusən araşdırırıq, məzunlarını araşdırırıq, universitetin keyfiyyətini araşdırırıq, həmin şəhəri araşdırırıq, tələbələrin rəyləri. Məsələn, bugün mənə Həmid və Həmid kimi yüzlərcə tələbəmiz var Biləcikdə bu arada. Üçüncü kurs, dördüncü kurs Həmid hamısı ilə dostlaşıb. Yəni, o tələbələr bugün mənə Biləcik haqqında yaxşı bir rəy bildirirsə və yaxud Əskişehir haqqında və ya İzmir haqqında, biz artıq əməkdaşlığı o şəhərlə, o universitetlə, o yataxanlarla davam etdirir. Yəni, bizim prinsipimiz budur. Yəni, rəylər müsbətdirsə, daha yaxşı bir universitetdirsə, universitetin diplomu tanınırsa, biz onsuz da daimi olaraq əməkdaşlıq edəcəyik bu universitetlərlə. Nigar xanım, bizdə tibb sahəsi çox populyardır. Düşünürəm ki, elə yaxşı ki, populyardır. Tibb elə bir sahədir ki, həm inkişaf edir durmadan və hər zamanda ehtiyac var həkimlərə. Deməli, attestatla tibbi təhsil almaq mümkündürmü? Və bir ən önəmli sual verəcəm ki, bu saytlara girdikdə, universitetlərin saytına girdikdə, orada qəbul zamanı, qeydiyyat zamanı nə zaman bitir, nə zaman başlayır? Bu, çünki biraz səbirsiz bizim ailələr, gənclər falan ola bilir. Mən bu haqda tam dolğun məlumatlandıra bilərəm. İndi efir saatinin yetdiyi qədər, müəyyən qədər qısa bir məlumat verim. Yəni, o konsultasiya zamanı lap dolğun saytlarla bərabər məlumatlandıra bilərəm səbirlə. İndi bu şəkildə deyim, birinci sualınıza cavabən, bəli, tibbin bütün sahələrinə müalicə işindən tutun, tibb bacılığı, tibb qardaş, fizioterapiya, molekülər biologiya, yəni tibbin bütün düşünə biləcəyini sahələrinə, hətta təcili yardım həkimi də var orada 4 illik müddəti olan, qəbul attestatla birbaşa aparılır tam qanuni şəkildə. Bundan sonra ikinci sualınıza gəldikdə isə qəbul formalarının, qəbulun zamanına. Bəli, var, universitetlər var ki, 2 günə, 3 günə, 1 həftə ərzində Türkiyə Dövlət Universitetinin qəbul məktubunu təqdim edə bilərik. Yəni, bu universitetlərin özlərinin operativ şəkildə çalışma sistemi ilə əlaqəlidir. Gümüşhanə kimi, Yozqat Bozov kimi dövlət statuslu universitetlər. Ancaq bunun xaricində, məsələn, İzmir 9 Eylül, Eskişehir, Osman Qazi, daha böyük şəhərlərdə yerləşən dövlət universitetlərimiz var, nisbətən bölgə olmayan. Orada artıq onların müddətləri var, akademik təqvimləri var, öncədən tənzimlənir. Yəni, bu özəl universitetlər, baxın, buradan vurğuluyuram, özəl statuslu universitetlər, o demək deyil ki, orada keyfiyyət aşağıdır, o demək deyil ki, onun diplomu tanınmayacaq, sadəcə təhsil haqqı yüksəkdir. O da nəyə görə? Çünki avadanlıq daha müasirdir, müəllimlər daha xüsusi seçilmişdir, sinif otaqları daha genişdir, daha fərahdır, yəni sərmayə daha çoxdur bu şəkildə deyim. Ona görə təhsil haqqları yüksəkdir. Özəl universitetlərə indi müraciət etsəniz, bir günə, bir saada, beş saada qəbul gəlir. Bu başqa məsələ. Amma dövlət statuslu universitetlərin özünün akademik təqvimi anons zamanları var. Birinci yerləşdirmə, ikinci yerləşdirmə, üçüncü yerləşdirmə. İndi iyul ayında olduğumuz üçün, yəni bu dəqiqə müraciət edənlər birbaşa üçüncü yerləşdirmədən qəbul cavabını alacağı üçün bu avqustun 20-sindən sonraya, sentyabrın 10-una qədər biz qəbul məktublarını təqdim edəcəyik. Yenə qeyd edirəm, Yozqat, Bozok, Gümüşhane kimi universitetlərdən daha tez qəbul məktubu vermək fürsəti var hal-hazırda. Ümumiyyətlə, hal-hazırda bu qəbullar davam edir də, yəni müraciət edə bilərlər. Yenə qeyd edirəm ki, imtahan gedir, imtahan nəticələrinə uyğun olaraq, yəni Həmid də qeyd etdi ki, öz istədiyim ixtisas olmadı deyə və mənim ümumiyyətlə arzum Türkiyədə təhsil almaq idi, mən müraciət etdim. Həmidlə bağlı kiçik bir xatirəmi bölüşmək istəyirəm. Bir də Rus sektoru üçün də varmı? Bəli, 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 Rus bölməsi üçün. Bizdə Azərbaycan, bu ayrı bir qürurdur, bunu qeyd edeyim. Rus bölməsindən müraciət edən, anası narahat olan, özü narahat olan, mən necə oxuyacam deyən tələbəni mən ikinci kursda türk dilində dərsləri başarıyla keçdiyini görəndə xüsusi ayrı bir qürur hiss edirəm. Çünki o Rus bölməsindən çıxmağına baxmayaraq Türkiyəyə gedib adaptasiyaya düşür və universitetə. Hətta mən sizə bir şey deyim, Rus bölməsində tələbələr bilmirəm nəyə görə disiplin olaraq daha tez uyğunlaşırlar Türkiyə sisteminə. Uyğunlaşma məsələsindən söhbət gedir, adaptasiya. Yəni, daha tez uyğunlaşırlar, daha müstəqil olurlar, daha rahat olurlar. Bu da mənim çox ayrı xoşuma gedir. Yəni, başqa bir problem yoxdur. Rus bölməsində müraciət edə bilər, Azərbaycan bölməsində müraciət edə bilər. Attestatı olan və ya almayan 11-ci sinif arayışı ilə bizə yaxınlaşan hər kəs müraciət edə bilər. Həmid ilə bağlı da onu deyim ki, Həmid ilə bizim o qədər gözəl ilk konsultasiyamız keçmişdi ki, biz dost kimi danışmağa başladım, tələbəlik xatirələrimdən bölüşdüm. Çünki çox maraqlı suallar.
sualları var idi. Xüsusi bir tələbədi, xətir də mənim üçün əzizdir. Mən ona o qədər cavab verdim və dedim, mən çox getmək istəyirəm, valideynlərim icazə vermir. Aylar keçdi, biz mayda danışmışdıq, avqust idi, tələbə həddindən çox idi müraciət. Həmid daxil oldu anasıyla, atasıyla otağa və dedi ki, Nigar xanım tanıdınız, mən Həmid. O qədər Həmid var, birdən dedim, sənlə danışmışdıq mayda. Dedi, bəli, indi valideynlərimi razı salmışam və gəlmişəm, mən inana bilmədim. Durdu üstündə yəni, məsələni. Heyf ki, vaxtımız azdır, mən Həmiddən soruşmaq istəyirdim ki, necə razı saldı? Yəni, qısaca deyə bilərsən mi, Həmid? Söhbətlər apardın, fikirlər dedim, yəni mənim gələcəyimdir bu, yəni icazə verin, yəni dəstək olun mənə gedim. İstədiyim yerə gedə bilim də yəni. Aha. Yaşayış xərclərindən, təhsil haqqından falan bəhs edə bilərsiniz. Aha. Qısaca bundan da danışaq. Təhsil haqqı 800 manat idi bizim pulda gedəndə. 4000 TL. Təzə getdiyində 4000 TL. Amma indi 4000 TL biraz TL dəyər itirib 400 manat civarı. 10 qat da bu qədər. Olur, aha. 400 manat civarı illik təhsil haqqıdır. Bu da iki yerə bölünür, bunu nəzərə alın. 800 manatısa 401 və bu, bəli, valutanın kursunda nəzərə alsaq. Bir də magistr pilləsində oxumaq istəyənlər mütləqmi əyani şəkildə təhsil almalılar? Fərqi yoxdur. Əyani də, qiyabi də hansı təhsil forması istəyirlərsə müraciət edə bilərlər. Biz onda Həmidlə başqa davam edərik İnstagram üzərinə. Çünki onun yataqxanası barəsində də deyəcəkləri var idi. Yataqxana konfortluydu mu? Bəli. Hər şey təmin olmuşdu, təmizləmək, təmizləmək. Həftədə iki dəfə təmizləməsi gəlirdi, yeməkdir, mutfağı falan var idi. Hər şey var idi. Daha ətraflı, hörmətli tamaşaçılar, vaxtımız çox məhduddur. İnstagram səhifələrinə daxil olun, Qafqaz Təhsil Mərkəzinin. Orada canlı söhbətlər yəqin edirsiniz və orada hər bir şey... Bəli, bəli. Beləliklə, Qafqaz Təhsil Mərkəzinin rəhbəri Nigar Məmmədli və Qafqaz Təhsil Mərkəzi vasitəsilə artıq Türkiyədə oxuyan ikinci kursu tələbəsi Həmid Babazadə bizimlə idi. Bu arada onu qeyd edim ki, işlətmə fakültəsində, yəni biznesin idarə etmə fakültəsində təhsil alır. Türkiyə, Rusiya, Ukrayna, Avropanın dövlət universitetlərinə imtihansız qəbul olmaq olar. Onlar həm də bir atestatla. Diş, mühəndislik, iqtisadiyyat da daxil olmaqla dilədiyin ixtisasda təhsil almaq fürsəti, 100-dən çox universitet seçimi, münasib təhsil haqları, təhsil müddət ərzində yanınızda olan komanda. Ən əsası isə əyləncəli tələbəlik həyatı səni gözləyir. Diplomları isə ölkəmizdə rəsmi şəkildə tanınır. Ay qızım, mənim oğlum bu il qəbul imtihanlarında iştirak elədi, amma qəbul ola bilmədi, az bal topladı. Sonra işitdim ki, sizin bu Zəfər xaricdə təhsil mərkəzi tək atestatla uşaqları Türkiyədə təhsil almağa göndərir. Bizim mərkəzimizdə Türkiyənin bir çox universitetlərinə heç bir imtihan vermədən sadəcə atestatla qəbul aparılır. Özü də bütün ixtisaslar üzrə və bu universitetlərin diplomları Azərbaycanda tanınır. Eyni zamanda oğlanlar üçün hərbi xidmətdən möhlət hüququ verilir. Bəs onda ayrı hansı sənədlər lazımdır? Atestat, 9-10-11-ci sinif qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və fotoşəkil gətirirsiniz, 10-15 günə qəbul sənədiniz gəlir. Bəli, hörmətli tamaşaçılar, davam edirik və təbii ki, yeni tədris ilinə bilirəm ki, hazırlaşmaq istəyənlər var. Baxmayaraq ki, hələ ki yay fəslindəyik, tətillərin olmasına baxmayaraq, yeni tədris ili haqqında düşünənlər var. Xüsusən də bilirəm ki, valideynlər narahatdır bu mövzuna bağlı ki, bəs necə olacaq biz övladlarımızı, məsəl üçün 9, 10, 11-ci sinif və ya 8-ci sinifdən etibarən bilirəm ki, abituriyent hazırlığı üçün düşünənlər var. Buna görə sizin diqqətiniz bizdə olsun, bu haqda danışacaq və studiyamızın qonaqları deməli, Zəfər kurslarının Neftçilər filialının müdürü Fuad Məhərrəmov və Nərimanov filialının müdürü Hacıqulu Abbaszadədir. Salamlayıram sizi, xoş gəlmişsiniz. Çox xoş gəlmişsiniz. Fuad bəy, bu ilki qəbul nəticələrindən danışaq. Çünki bilirik ki, Zəfər xaricdə təhsil mərkəzi, çox üzr istəyirəm, Zəfər kursları, amma sizdə bir də xaricdə təhsil mərkəzi də var. Bir şirkətin, bir qrupun içindəsiniz. Uzun illərdir ki, abituriyent hazırlığı ilə məşğulsunuz. Ona görə hər ildə sizdən nəticələri gözləyirik və soruşuruq, maraqlıdır. Buyurun.
Təşəkkür edirəm dəvət etdiyiniz üçün. Bəli, vurğuladığınız kimi biz artıq 13 il fəaliyyət göstəririk və bu illər artıq 14-cü il olacaq fəaliyyətimizdə və bu 13-14 il ərzində zəfər kursları olaraqdan abituriyentlərimiz 96-97% hər il tələb adını qazanırlar. Yüzlərlə 600-dən yuxarı nəticələrimiz, demək olar ki, şagirdlərimizin 50% 500 baldan yuxarı nəticə göstərir. Və bu ildə həmçinin yetərincə qədər nəticələrimiz, yüksək nəticələrimiz var, 600 ballarımız, 500 ballarımız. Biraz öncə vurğuladığım kimi ən böyük uğurumuzdan bir odur ki, bizim şagirdlərimizin 50-60% 500 baldan yuxarı nəticə göstərir. Və bu ildə həmçinin nəticələrimiz çox yüksəkdir və 1-ci və 4-cü qrupların hələ ki, 2-ci imtahan nəticələri bilinmədiyinə görə tam dəqiq, belə deyim, rəqəm demək çətindir və bir də ixtisas seçimləri daha başlamayıbdır. Ona görə tələbələr hansı universitetlərə qəbul olub, inşallah növbəti verilişlərimizdə bu haqda daha ətraflı məlumat verərik. Amma ümumi olaraq razı qalmışsınız. Əlbəttə razı. Hətta bu illər isə bir şey deyim, buraxılış imtahanında göstərilən nəticə itibarilə ki, buraxılış imtahanında 300 ballıq imtahan nəticəsi 200 baldan yuxarı nəticə göstərən şagirdlərimiz bu vaxta qədər bir neçə illik nəticəmizin ən yüksəyidir. Belə rekordunu göstərmişik. Yəni daha yüksək, daha çox şagirdimiz 200-dən yuxarı nəticə göstərdi buraxılış imtahanında. Və bu da şagirdlərimizi belə deyək də bizim verdiyimiz təhsilin keyfiyyətini göstərir. Və bizdə ən əsası onu da demək istəyirəm ki, bilirsiniz, bəzən deyirlər ki, şagirdlərin nəticəsi necədir? Biz şagirdlərimizi götürəndə, hazırlaşdıranda yüksək ballı uşaqları kursa götürməkdən daha çox zəif uşaqlarımıza. Yəni, belə deyək, biz səviyyə imtihanı eləyirik imtihan başlamamışdan qabaq. Deyək, orada 10% nəticə göstərən bir şagirdi gətirib 80%-ə çıxartmaq bu qabiliyyət budur. 60-70% nəticə göstərən bir şagirdi gətirib, belə deyim, 80%-ə çıxartmaq bir qabiliyyət deyil. Bunu hamı eləyə bilər. Yəni, amma o zəif şagirdi biz gətirib yüksək nəticə göstərək, əsas qabiliyyət müəllimlik peşəsini, belə deyim də, layiqincə yerinə yetirən müəllimlərin keyfiyyətidir bu. Və bizim şagirdlərimiz, biz həmişə bunu göstəririk. Zəif şagirdləri daha yaxşı nəticə gətirib çıxardırıq. Çox gözəl, elə xüsusən də bu sualla giriş etdim ki, tamaşaçılarımız, valideynlərimiz bilsinlər ki, abituriyent hazırlığı dedikdə hansı kursa müraciət edə bilərlər ki, yaxşı nəticə olsun. Çünki son olaraq həm buraxılış, həm qəbul imtahanlarından bir yaxşı nəticə gözləyirlər, elədir mi, Hacıqulu bəy? Sizdə qeydiyyat başlayıbmı, davam edirmi, necədir yeni tədris ili üçün təbii ki? Təşəkkür edirəm. Belə deyim, bizdə qeydiyyat prosesi aprel ayından başlayıb. Yəni, tədris ili bitmədən, ötən ilin tədris ili bitmədən yeni tədris ilinə artıq qeydiyyatlar başlayır. Bunun bir neçə səbəbi var. Birincisi odur ki, vaxtında şagirdlərimiz gəlsin, onları qeydiyyatdan keçirək, biz öz plan yerlərimizi gözdən keçirək və növbəti tədris ilinə artıq hazır olaq və hələ də davam edir. Mən xüsusilə vurğulamaq istəyirəm ki, buradan 8, 9, 10 və 11-ci sinif şagirdlərinin və onların valideynlərinin nəzərinə çatdırmaq istəyirəm ki, xüsusi olaraq bugün üçün bizdə 30% endirim var. Bir qeyd də verim ki, bizdə daimi olaraq endirim kampaniyaları keçirilir, bunu bilirsiniz. Aprel ayından ən çox güzəşlərimiz, belə deyim, aprel ayında olur və sentyabra doğru güzəşlər azala-azala gedir. Amma bugünə özəl olaraq, xüsusi olaraq 30% endirim var ki, bu hətta aprel ayının endirimə bərabər bir endirimdir. Ona görə düşünürəm ki, bu fürsəti qaçırmasınlar və vaxtında gəlib qeydiyyatdan keçsinlər. Bu günləri verilişimiz indi gedir, ta ki 19.00-a qədər qeydiyyatdan keçənlərin hər birinə aiddir bu 30% endirim. Və bunu da vurğulamaq istəyirəm ki, bu həm məzunlara, həm buraxılış fənindən hazırlaşanlara, həm də digər qruplar üzrə, 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci qruplar üzrə hazırlaşanlara aiddir. Bir daha mən də xatırladım ki, əziz və hörmətli tamaşaçılar, zəfər kurslarında hal-hazırda bugünə özəl, amma bugünə özəl 30%-lik güzəş kampaniyası var. Siz də bu kampaniyadan yararlanmaq üçün gördüyünüz nömrələrə müraciət edə bilərsiniz. İndi qeydiyyatdan keçin ki, sentyabrdan etibarən bu güzəşli qiymətlə. 11-ci siniflər, hətta Fuad mənim qeyd elədiyi kimi, avqustun 22-sindən artıq başlayacaq dərsə. Ona görə bu bağladıqları müqavilə ilk ayın müqaviləsidir və onunla da davam edəcək. Yəni, illik müqavilə bağlanılır bizdə. Eyni qiymətlə ilin sonuna qədər, yəni tədris ilinin sonuna qədər davam edəcəklər. Düzdür, zəfər kurslarında mütəmadi olaraq, demək olar ki, hər gün siz müraciət etsəniz var, orada güzəşlər var, kampaniyalar var, amma bugünü özəl xüsusən 30%-lik daha çox güzəş edirlər. Ona görə bu fürsəti də qaçırmayın. Fuad müəllim, bax, biraz öncə qeyd etdiniz ki, nəticələriniz yaxşı.
vardı. Həm buraxılış imtihanları, həm qəbul imtihanları. Amma bax, bu nəticələri əldə etmək üçün təbii ki, müəllimlərin yaxşı keyfiyyətli dərs deməyi də önəmlidir və bir də nəzarət. Bəli. Nəzarət çox önəmlidir. Ümumiyyətlə, nəzarət dedikdə siz nəyə nəzarət tutursunuz, nəyə nəzarət edirsiniz? Bir ona aydınlıq gətirin. Demək, biz biraz öncə də vurguladığımız kimi, inşallah 11-ci siniflərimizə avqustun 22-sindən etibarən bütün fənlər üzrə hazırlıqlarımız başlayacaq. Sentyabrın 5-sindən etibarən isə digər siniflərin hazırlıqları başlayacaq. Biz dərsə başlamamışdan öncə şagirdləri bir səviyyə imtihanı eləyirik. Bu səviyyə imtihanı eləməkdə məqsədimiz nədir? Həm şagird, həm valideyn, həm də biz bilirik ki, şagird kursa başlayanda neçə balla başladı. Deyək ki, nəticəsi nədir? 10% nəticə göstərir, 30% nəticə göstərir, 50% nəticə göstərir və biz bunu uyğun olaraqdan kursda uşaqları qruplaşdırırıq. Yəni zəif şagirdlə güclü şagirdi eyni qrupa qoyub burada təhsilin keyfiyyətini, effektini azaltmırıq. Həmçinin valideyn də bilir ki, övladı bir ay sonra imtihan verəndə onun nəticəsi arasındakı fərqi hiss eləyir. Yəni hər ay mütəmadi olaraq bizdə sınaq imtahanları təşkil edir və bu sınaq imtahanı nəticəsinə əsasən də valideyn övladının bir aylıq dərsdə keyfiyyətini özü şəffaf şəkildə izləyə bilir. İkincisi, biz hər ay valideyn iclası eləyirik və bu valideyn iclasında bütün fən müəllimləri gəlir şagirdlərə, valideynlərə, şagirdlər haqqında məlumat verir ki, bir ay ərzində şagird necə oxuyub dərslərini, tapşırıqlarını necə həll eləyir, necə test həll eləyir, oxumağa qarşı fikri ciddi midir, oxuma həvəsi varmı? Valideynlər tam şəffaf şəkildə aydınlatılır. Ondan əlavə olaraq da şagirdlər həmçinin zəif oxuyan şagirdlər ola bilər əlbəttə. Bütün şagirdlər eyni səviyyədə oxuya bilmir. İmtahan nəticəsinə əsasən baxırıq ki, şagirdin zəif nəticəsi varsa əgər ona əlavə pulsuz dərslər təşkil edirik. Heç bir əlavə ödəniş almadan onu fərqli müəllimlər, hətta biz burada o əlavə dərsləri fərqli müəllimlərə keçiririk ki, şagird deməsin ki, misal üçün mən filan müəllimin bu mövzusunu başa düşməmişdim. Yəni şagirdin bir bəhanəsi artıq qalmır. Ondan əlavə, hər qrupun WhatsApp qrupu olur valideynlər üzrə. Və o WhatsApp qruplarında mütəmadi hər 10 gündə, 15 gündə bir şagird haqqında məlumat göndərir. Deyək ki, 10 gün ərzində Azərbaycan dilindən neçə test həll eləyib, neçəsi düzdür, neçəsi səhvdir, riyaziyyatdan neçə həll eləyibdir. Deyək ki, bir şagird əgər 2 dəfə arxa-arxaya dərsə hazırlıqsız gəlirsə, 2-ci dəfə bu təkrar olursa, valideynə bildirir ki, övladınız artıq 2-ci dəfədir ki, oxumur, dərsə hazırlıqsız gəlir və ya testlərini eləmir və ya dəftər kitabını gətirmir. Yəni valideyn mütəmadi olaraqdan məlumatlandırılır. Şagirdlər davamlı nəzarət ərəttə qalır. Davamlı disiplinli hər tərəfli belə deyək də şagirdin yetişməsi üçün lazım olan bütün nəzarət sistemimiz mövcuddur. Aydındır. Hacıqulu bəy, bu qruplaşdırma qruplaşma çox üzr istəyirəm. Bu qruplara şagirdlərin bölünməsi nə üçün lazımdır? Bir də bu sistemi izah edək. Çünki bilirəm ki, bu deyəsən bəzən problemli mövzuya çevrilir. Niyə mənim övladım bu qrupa düşdü, niyə bu? Amma bunun mahiyyəti nədən ibarətdir? Bunu siz, təbii ki, bu düşünülmüş bir şeydir, bir sistemdir. Bəli, düz qeyd eləmişsiniz. Elə buradan valideynlərə də çatdırmaq istəyirəm. Bu bəlalı problemdir. Həm məktəbdə, həm istər kursda mənim uşağım A qrupasında oxusun, 1A-da oxusun, misal 1B-də oxumağı biraz problem yaradır. Amma elə deyil. Yəni, bunun bir əsasları var, bunun bir səbəbi var. Fuad müəllim qeyd elədiyi kimi, biz dərsə başlamamışdan əvvəl bütün şagirdlərimizi səviyyə təsbit imtihanından keçiririk. Bu səviyyə təsbit imtihanı sıfır nəticə kimi götürülür, yəni başlanğıc nəticəsidir və onunla daim izlənilir. Əgər bizim, misal bilirsiniz ki, qruplarımızda 10-12 nəfər olur maksimum, əgər bizim hər hansısa bir qrupda şagirdlər, həm bunu qeyd edeyim ki, bloklar üzrə qrupa bölünür, 1-ci, 2-ci, 3-cü, 4-cü qruplar və 5-ci qrup, bundan əlavə də alt qruplara bölünürlər, A, B, C dərəcəsi və s. Şagird sayından asılı olaraq qruplar səviyyələrə bölünür, yuxarıdan aşağı, kim çox nəticə toplayıbsa A-ya, B-yə və s. keçir. Amma bu ömürlük bir proses deyil. Yəni, əgər şagird B qrupunda başlayıbsa, təbii ki, zəif olub ya illərdə hazırlaşmayıb, yeni başlayıb hazırlıq prosesinə, amma özünü sübut edib B qrupundan A qrupuna, C qrupundan B qrupuna və s. dəyişə bilir. Bunun mahiyyəti nədən ibarətdir? Düşünün ki, iki şagird var eyni qrupda. Biri zəif şagirddir. Zəif nə baxımından? Onun, belə deyib, bir dərsi anlama prosesi digər şagirdə nisbətən daha zəif keçir, yəni daha gec qəbul edir informasiyanı.
Hər ikisini eyni qrupda otursaq, güclünü zəif şagirdlən otursursaq, güclü təbii ki darıxacaq artıq, çünki informasiya anında qəbul eləyir və təkrar gedəndə artıq darıxır. İkinci şagirdi nəzərə alsaq ki, zəif şagirdi güclü qrupaya əyləşdirsək, eyni proses başlayacaq. Bir qrupun hamısı informasiya anında qəbul edir, həmin şagird utanır, çəkinir, müəllimə sualını verə bilmir. O da digər şagirdlər kimi deyir ki, mən də hər şeyi anlamışam. Amma bu itki yol açır, informasiya itkisinə yol açır və bir aydan sonra, bir iki aydan sonra biz artıq bilə bilərik ki, bu uşaq sən demə bu mövzuları anlamayıb və geriyə dönüş olması da biraz bilirsiniz ki, çətin məsələdir. Ona görə əvvəlcədən biz qruplara bölüşdürürük uşaqları, imtahan nəticəsini izləyirik. Əgər inkişaf varsa, təbii ki, olmalıdır da, amma A qrupunda uşağı təbii ki, inkişaf eləyir. Əgər keçəcək qədər səviyyə çatırsa, biz onu yerləşdiririk digər qrupa. Demək ki, bax, qruplaşdırmanın mahiyyəti bundan ibarətdir. Amma onu da qeyd edim ki, çox üzr istəyirəm, bəziləri, yəni valideynlər və şagirdlər düşünür ki, qruplar müəllimin səviyyəsinə görə bölünüb. Hətta belə bir şey yoxdur. Yəni, hətta A qrupuna da, C qrupuna da eyni müəllim dəstəyə bilir. Dəstəyən müəllimlər, onsuz demək olar ki, eyni müəllimlərdir. Hətta mən sizə bir şey deyim, bu illər misal üçün bizdə Neftçilər filialında, misal üçün birinci qrupda, B qrupasında olan bir şagirdimiz vardır ki, A qrupasında uşaqlarından daha qat-qat yüksək nəticələrdir. Yəni, C qrupasında oturan bir uşaq B qrupasından daha yaxşı nəticələrdir. Onsuz da eyni müəllim, eyni proqramı, eyni dərsi deyir. Yəni, bu başlayanda uşaqlar ilin ortasında B qrupasındakı uşaq A qrupasından daha yaxşı nəticə göstərə bilir. Bəzən təklif olunur, amma şagird özü razılaşmır ki, mən keçmək istəmirəm, bu müəllimlərimdən razıyam, qrupumdan razıyam, mən davam eləmək istəyirəm. Artıq neçə illərdir bu, belə deyim də, təhsil siyasəti ilə eyni işlərimizi davam etdirdiyimizə görə, biz artıq bunu bilirik, nəyi necə eləmək lazımdır. Yəni, ona görə biz valideynlərə deyirik ki, bizim işimizi biz icazə verin bildiyimiz kimi eləyək ki, axırda da nəticə yaxşı olsun. Çox doğrudur. Bir də Fuad müəllim, sınaq imtihanları da çox önəmli faktordur. Maraqlıdır, sizdə neçə müddətdən bir olur sınaq imtihanı və sınaq imtihanlarının deyək ki, nəticələrinə görə razı qalmazsınız, hansı adımları atırsınız, daha da yaxşı nəticə əldə etməzsiniz? Bu mövzuya keçməmişdən öncə bir daha təkrar edəyim ki, bugün üçün, çünki verilişin bəzən sonradan baxanlar olur, bugünün sonuna qədər bizdə zəfər kursları olaraqdan abituriyentlərimizin hazırlıqlarında 30% indirim kampaniyamız var. 8, 9, 10, 11-ci sinif şagirdləri və əvvəlkilərin məzunlarını bugün axşam saat 7-yə qədər qeydiyyatdan keçənlərə 30% indirim olunur. Hər gün bizdə indirim kampaniyalarımız olur, amma bugünə özəl 30% indirim kampaniyamız olur. Sualınıza gəlincə deyim ki, sınaq imtihanınızın bizim məqsədimiz nədir? Biz dərsi 0-dan 5-ci sinif, 6-cı sinif səviyyəsindən başlayırıq və hər ay sonunda imtihan edirik. Və bu imtihanın məqsədi ondan ibarətdir ki, biz baxaq görək ki, şagird o mövzuları necə qavrayıb da, necə götürüb da. Və biz bunu şəffaf şəkildə valideynə göndəririk, valideynə bildiririk. Yəni, valideyn bizdən soruşanda ki, mənim övladım necə oxuyur, biz onun imtihan nəticəsi ilə onu göstəririk ki, baxın, övladınızın, deyək ki, sentyabr ayında göstərici nəticəsi 250 baldır, oktyabrda 300 baldır, 400 baldır, yəni şagird irəliyir və yaxud da ki, şagird yerində sayır və ya geriləyir. Bu, valideynlə bizim aramızda bir şəffaflıqdır. İkincisi, dediyim kimi, heç bir şagird, yəni nadirən şagirdlər 5 fənnin hamısını eyni səviyyədə qavrayır. Baxırıq ki, o imtihanın nəticəsinə əsasən, əgər uşaqlarda hər hansı fənlərdə zəiflik varsa, onlara əlavə təzənən yenidən o mövzuları izah edilir ki, yəni şagirddə o mövzularda hər hansı bir problem qalmasın. İkinci, biz şagirdlərimizə, belə deyim də, sınaq imtihanlarında səhvəsləndirmək üçün hədiyələr qoyuruq, mükafatlar qoyuruq, təltifnamələr qoyuruq ki, şagirdlər arasında müsbət bir rəqabət olsun. Deyək ki, bu illəri, misal üçün, bu imtihanda 500 bal toplayana bir xırda bir hədiyə, bizim üçün xırda bir hədiyədir, amma o şagird üçün böyük bir hədiyədir. Və digərlər deyir ki, niyə mən onu almadım, niyə mən şagirdlərin qarşısında onu ala bilmədim və məcbur olur, o da, belə deyib də, müsbət şəkildə özünü inkişaf etdirir ki, çalışır və bu müsbət bir rəqabətdir və bu çox gözəl bir təsir effektinə malikdir. Bizim üçün xırda bir ola bilər, amma şagird üçün böyük bir şeydir. İkincisi, sınaq imtihanlarının məqsədi ondan ibarətdir ki, şagirdlər sınaq imtihanlarında işləyə-işləyə vaxt bölgüsünü eləyə bilirlər. Yəni, imtihana gedirlər, bir də görürsünüz, normal imtihanda vaxt bölgüsünü eləyə bilmir, imtihanın qutarmanı 15-20 dəyə qalmamı şagird daha sualları qutara bilmir. Və biz sınaq imtihanlarında bunu mütəmadi olaraq il ərzində ən azından 12-13 dənə imtihan eləyirik ki, şagird o imtihanlarda rahatlıqla vaxt bölgüsünü eləsin. İkincisi, kodlaşdırma xətası eləməsin, sürüşdürmə xətası eləməsin. Ondan əlavə də artıq bilir ki, yeni suallar var ki, həlli tələb edilən suallarda. Və bir çox şagirdlərin 90%-ində biz bunu görürük ki, şagirdlər yazı tələb edən, yəni həlli tələb edən sualları yaza bilmirlər. Amma biz imtihanlarda onu işlədirik ki, bu şagirdlərdə bu qabiliyyət inkişaf etsin. Çünki o sualların balı qapalı suallardan daha yüksəkdir.
Belə deyək, bir tək onların əldə etdikləri bilikdir, həm də o imtihan texnikası var. Əlbəttə, bu çox vacibdir. Həm də o psixoloji, o gərginliyi də yemək. Stresi, psixoloji, bəli, rahat olurlar. Yəni, imtihana gedəndə onlar üçün çox rahat, adi bir hal olur. Bəli, adi bir hal kimi artıq o həyəcanı keçmirlər. Hacı Qubey, deməli, Rus bölümü üçün də qeydiyyatlar varmı, başlayıbmı? Bir də sizin filiallarınız haqqında məlumat verək ki, indi hal-hazırda bir daha qeyd edirəm ki, bu günə özəl zəfər kurslarında abituriyent hazırlığına 30% güzəş var. İndi siz qeydiyyatdan keçirsiniz, sentyabrdan etibarən bu güzəşli qiymətlə təhsil övladlarının təhsil ala bilər. Bütün filiallara mı şamil olunur bu kampaniya? Təbii. Bizim 7 filialımız var. Bunların adlarını çəkmək istəyirəm mən. Mən rəhbər olduğum Nərmanov filialı, Fuad müəllim rəhbər olduğu Neftçilər filialı. Bundan əlavə bizdə Bakıxanov filialı, İnşaatçılar filialı, Masazır filialı, Xırdalan filialı və Biləcər filialı var ki, bunların hər birində dediyimiz kampaniya keçərlidir. Yəni, hər birinə bu günləri saat 19:00-a qədər yaxınlaşan hər bir kəs istənilən xidmət, yəni bu nəzərdə tutan abituriyent hazırlığı məsələsində, yəni sinifindən asılı olmayaraq, abituriyent hazırlığına yazılan hər bir kəsə 30% endirim olacaq. Hacı Qubey, mən çox üzr istəyirəm. Məsəl üçün, qeydiyyatınız telefonla mı da keçərli, yoxsa mütləq yaxınlaşmaq lazımdır? Yox, yaxınlaşıb müqavilə bağlamalıdır, var deyil. Amma əlaqə saxlayıb bütün məlumatları ala bilər. Yəni, yaxınlaşmaq üçün artıq tam hazır olaraq gələ bilər. Bəli, qeydiyyat üçün, aydın. Rus bölməsi məsələsinə gəldikdə bilirsiniz ki, abituriyent hazırlığında rus dili, rus bölməsinin hazırlığı çox problemli bir şeydir. Yəni, bir çox kurslarda yoxdur. Bizim Nərmanov filialında artıq bir neçə ildir ki, rus bölməsi var. Bu ildən etibarən bir neçə filialımızda artıq zəng eləyib, əlaqə saxlayıb, məlumat ala bilərlər. Bir neçə filiallarımızda rus bölməsi olacaq və eyni qaydada proseslər keçirilir. Eyni qaydada imtihanlar olsun, dərs hazırlığı olsun, dərsə nəzarət prosesi. Sadəcə bir məqam vurgulamaq istəyirəm ki, rus bölməsində qruplar üzrə hazırlıq yoxdur. Rus bölməsində yalnız buraxılış fənləri üzrə sinifindən asılı olmayaraq 8, 9, 10, 11-ci siniflərin hazırlığı vardır ki, yəni eyni qaydada yaxınlaşıb müqavilə bağlaya bilərlər və 30% endirim onlara da aiddir. Aydındır. Fatma Həm, sonuncu sualım sizə olacaq ki, dərsləri nə zamanla başlamağı planlaşdırırsınız? Demək, sonuncu suala cavab verməmişdən öncə yenə də Hacı müəllimdə vurguladığı kimi dərslərimiz başlayacaq inşallah və bu gün üçün bizim xüsusi endirim kampaniyamız var, 30% endirim kampaniyamız var. Bütün 7 filialımızın 7-sində də bugün axşam saat 7-yə qədər qeydiyyatdan keçənlərə 30% endirim eləyirik. Dərslərimiz inşallah başlayacaq ayın 11-ci siniflər üçün avqustun 22-sindən bütün fənlər üzrə hazırlıqlarımız başlayacaq. Çünki 11-ci siniflərin buraxılış imtihanlarının erkən olma ehtimalına qarşı biz daha tez dərslərə başlayırıq ki, bütün fənlərdən. Sentyabrın 5-ində isə digər siniflər 8, 9, 10-cu siniflərdə dərslərimiz başlayacaq. Yəni, bütün kurs olaraqdan hal-hazırda buna hazırıq. İnşallah valideynləri gözləyirik ki, yaxınlaşsınlar, kursumuzda qeydiyyatdan keçsinlər. Çox gözəl və bir daha xatırladıram, hürmətli valideynlər, siz də tələsin, bugünə özəl zəfər kurslarında abituriyent hazırlığında 30% güzəş kampaniyası tətbiq olunur. Bütün filiallara müraciət edə bilərsiniz. 7 filialı var, biraz öncə sadaladılar, amma nömrələrlə öncə bir məlumat alıb, sonra artıq qeydiyyat üçün mütləq filiallara yaxınlaşmaq lazımdır. Kimə hansı filial yaxındır? Buradan qeyd edə bilərəm, Nərimanı filialı, Neftçilər filialı, Biləcəri, Xırdalan filialı var, Masazır filialı var, Bakıxanov filialı var. Yəni, bax, bütün filiallarda 30% güzəş kampaniyası keçərlidir. Bu fürsətdir. Artıq, yəni, belə deyək, sentyabrda çox az vaxt qalır. Bir də baxarıq ki, vaxt uçdu, getdi və artıq hazırlaşmaq lazımdır. Buyurun. Mən son olaraq bir şey vurgulamaq istəyirəm. Bəlkə də deyəcəksiniz, yəni, kursundan əlaqəsi olmayan bir mövzudur. Amma valideynlər üçün olan bir mövzudur. Əziz valideynlər, hər il imtihandan sonra belə deyək də, şagirdlərin üzərində valideynlərin gərəksiz bir baskısı olur, gərəksiz bir psixoloji təsiri olur ki, bir çox şagirdlər xoşa gəlməyən hallar yaşanır. Yəni, mən valideynlərə bildirmək istəyirəm ki, övladlarınızı müəllim, mühəndis, alim, akademik yetişdirməmişdən öncə xoşbəxt yetişdirməyə çalışaq. Yəni, onlar bu il ali məktəbə qəbul olmadı deyə onların həyatı məhv olmasına səbəb olacaq bir psixoloji təsir etməyin. Yəni,
bu uşaq gələn il hazırlaşıb imtihan verə bilər. Amma Allah korusun, o uşağınız gələn il olmaya bilər sizin mənfi təsirləriniz üzbatından. Çox doğru vurğuluyorsunuz. Fuad müəllim, xüsusən də nəzərə alsaq ki, məzunlar üçün də bu 30%-lik güzəş kampaniyası keçərlidir. Yəni, məzunsunuz, amma qəbul ola bilməmişsiniz. Yenə də müraciət edirsiniz. Bir il əlavə hazırlaşarsınız, daha yaxşı. Daha çox, yəni, biliyiniz daha da artacaqdır. Buraxdığınız məqamlar. Çünki məzunların ödənişləri digər qruplara hazırlaşan digər siniflərin uşaqlarından daha aşağıdır. Ki, bu da nəzərə alınıb ki, artıq onlar bir mərhələdən keçiblər. Ona görə biz onlara əlimizdən gələn kömək etməyə hazırıq. İstənilən sahədə, yəni yalnız dərslə bağlı deyil də, hər bir cəhətdən kömək edəcək. Sosial olaraqdan da dəstək veririk. Yəni, narahat olmasın. Bəli, çox gözəl. Təşəkkür edirik Zəfər kurslarına. Xüsusən də vurğuladılar ki, məzunlar üçün güzəşlər daha da, yəni, başqa cür çox olacaqdır. Hörmətli tamaşaçılar, bir daha xatırladıram. Studiyamızın qonaqları Zəfər kurslarının Neftçilər filialının müdürü Fuad Məhərrəmov və Nərimanov filialının müdürü Hacıqulu Abbas Sadəli. Qısa fasiləmiz var. Fasilədən sonra proqramımız davam edəcək. Salam Mələk. Ay qızım, mənim oğlum bu yıl qəbul imtihanlarında iştirak elədi, amma qəbul ola bilmədi, az bal topladı. Sonra işitdim ki, sizin bu Zəfər xaricdə təhsil mərkəzi tək atestatla uşaqları Türkiyədə təhsil almağa göndərir. Bizim mərkəzimizdə Türkiyənin bir çox universitetlərinə heç bir imtihan vermədən sadəcə atestatla qəbul aparılır. Özü də bütün ixtisaslar üzrə və bu universitetlərin diplomları Azərbaycanda tanınır. Eyni zamanda oğlanlar üçün hərbi xidmətdən möhlət hüququ verilir. Bəs onda ayrı hansı sənədlər lazımdır? Atestat, 9-10-11-ci sinif qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və fotoşəkil gətirirsiniz, 10-15 günə qəbul sənədiniz gəlir. Əziz valideynlər və abituriyyətlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə atestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə atestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməklik göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Verilişimizin üçüncü hissəsindəyik və beləliklə Türkiyədə atestatla təhsil mövzusu davam edir. Xüsusən də vurgulamaq istəyirəm ki, imtihan nəticələri, qəbul imtihanı nəticələrindən razı qalmayan bizim həm gənclərimiz, həm abituriyentlərimiz, həm də təbii ki, valideynlər. Bu məsələ ilə bağlı heç də narahat olmayın. Əgər övladınız balı az toplayıbsa, bu o demək deyil ki, onun təhsil həyatı bununla da bitdi və ya artıq şansı yoxdur. Xeyr, alternativ variantlar, hətta bəlkə də daha yaxşı variantlar odur ki, Türkiyədə təhsil ala bilər, yaxşı universitetlərdə təhsil ala bilər və indi düşünəcəksiniz ki, necə edək? Yolları nədir? Hansı şirkət bizə yaxşı şəkildə xidmət göstərib Türkiyənin yaxşı universitetlərinə, həm dövlət, həm özəl universitetlərinə qəbulu 100% təmin edə bilər və həm də ki, öz istədiyiniz ixtisası, öz istədiyiniz universitetə. Beləliklə, Beynəlxalq Təhsil Mərkəzi bu işdə sizə yaxından köməkli edəcək. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təbii ki, təhsil üzrə ekspert Ramal Şəmşədli bizimlədir. Bu sualları Ramal müəllim cavablandıracaq. Ramal müəllim, xoş gördük sizi. Ramal müəllim, indi belə deyək, Türkiyədə atestatla təhsil mövzusundan siz çox danışmışsınız ki, bu həqiqətən qanuni şəkildə xarici vətəndaşlar üçün təqdim olunan bir şansdır. Amma indi hal-hazırda nəticələri yaxşı olmayan, zəif olan və istədikləri ixtisasa qəbul olmayan gənclərimiz sizə müraciət etsə, onları düzgün seçim etmək üçün, həm ixtisas seçimi, həm universitet seçimi, nə kimi köməkliklər edəcəksiniz? Çox sağ olun, Vəfa xanım. Mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Bildiyiniz kimi artıq nəticələr açıqlanmağa başlanıb.
mən nəticəsindən asılı olmayaraq, yəni istər yüksək bal toplasınlar, istər zəif bal toplasınlar, mən attestatı alan, bunu hər verilişimizdə qeyd edirəm. Attestatı alan hər bir şagirdimizi təbrik edirəm. Çünki attestat universitetə daxil olmağın ilk mərhələsidir. Yəni, bu çox önəmlidir. Ola bilər, hansı səbəblərə görə şagirdimiz az bal toplar, valideynlərimiz də qətiyyən övladlarının üzərinə o şəkildə getməsinlər, baskı uygulamasınlar. Niyə qonşunun uşağı yüksək bal topladı, sən toplamadın, biz hazırlıqlara bu qədər pul tökdük. Bunlar qətiyyən, bu davranışlar düzgün hesab etmirik, çünki bu dönəm həssas bir dönəmdir. Diqqətli olmalıq, övladlarımıza yaxınlaşma tərzimiz və onların, əgər valideynlər də fikirləşir ki, önəmli olan bizim övladımızın təhsilidir, karyerasıdır, gələcəyinin yaxşı olmağını fikirləşirlərsə, mütləq bizim alternativ yolumuz var, bu da qardaş ölkə Türkiyədə təhsildir. Attestatla təhsil. Attestatla təhsil, Vəfa xanım, hamı bilməlidir ki, bu beynəlxalq bir proqramdır. Tam qanunudur və diplomlar Azərbaycanda tam olaraq tanınır və bütün ixtisaslar üzrə qəbullar mövcuddur. Yəni, valideynlərimiz bundan narahatçılığını, narahat olmasınlar ki, diplomlar tanınmaz. Bəs övladlarımız burada az bal toplayıblar, necə gedib Türkiyədə təhsil ala biləcəklər, Türkiyədə oxumaq çətindir, qətiyyən. Bunların heç biri olmayacaq. Necə? Burada, Vəfa xanım, valideynlər də çox yaxşı bilir ki, övladlarının zəif bal toplamalarının 90%-nın səbəbi düzgün qrubu müəyyənləşdirməmək olur. Əgər potensiallarına görə gənclərimizin düzgün ixtisas, düzgün qrup müəyyənləşdirilsəydi, bizim şagirdimiz 100% başarılı ola bilərdi. Yenə deyirəm, Türkiyədə də başarılı bilirsiniz, xaricdə ən çox Azərbaycanlarımızın təhsil aldığı ölkə Türkiyə dövlətdir, qardaş ölkədir. 30 minə yaxın Azərbaycanlı tələbəmiz orada təhsil alırlar. Və bunların 80%-90%-ı təhsillərini uğurlu bir şəkildə başa vuraraq ölkəmizə qayıdırlar. Geri qalan 20% bir qismi var ki, bunların başarısız olmalarının səbəbi və ondan qaynaqlanır ki, bu gəncimizin heç bir potensialı yoxdur, həqiqətən bu universitetə oxuya bilməz və yaxud da ki, düzgün ixtisas seçilməyib. Məsələn, riyaziyyat bacarığı olmayan bir gəncimizi biz kompüter mühəndisliyi fakültəsində yerləşdirsək, təbii ki, bizim o gəncimiz orada o ixtisas üzrə başarılı ola bilməyəcək, oxuya bilməyəcək. Və yaxud da ki, humanitar fəni maraq olmayan bir gəncimizi humanitar fənlər olan ixtisasa yönləndirsək, yenə başarılı ola bilməyəcək. Bu çox önəmlidir. Ona görə əsas Türkiyədə və yaxud da ki, başqa ölkələr olsun, istər daxildə olsun, təhsilin uğuru, karyerada təhsilin yəni davamlığı əsas ixtisas seçiminə bağlıdır. Bu çox önəmlidir. Bəli, bu məqama diqqət yetirək, xüsusən də, baxın, elə nəticələrin bəzi abituriyentlərdə yaxşı olmamasının səbəblərindən biri düzgün ixtisas seçimi olmaya bilər. Yəni, düzgün bizdə qruplar üzrə ki, bölünür. O qruplarda da fənlər var. Bu fənlər bəlkə hansısa abituriyent üçün çətin olub. Baxmayaraq ki, hazırlaşıb, amma yenə də qavraması, o biliyi əldə etməsi çətin olub. Ona görə də artıq Türkiyə yollananda Ramal müəllim qeyd etdiyi kimi elə bir ixtisas seçilməlidir ki, elə bir sahə seçilməlidir ki, oradakı fənləri gedən gənc oxuya bilsin, imtihan verə bilsin ki, bunu da Beynəlxalq Təhsil Mərkəzi qeyd etdiyi potensial dəyərləndirmə testi ilə aşkar edir, ortaya çıxarır. Ramal müəllim, diplom, deməli, attestatla təhsil alan Türkiyə Universitetində bir tələbə ilə, deyək ki, imtihanla qəbul olmuş tələbə arasında ya universitetin verdiyi təhsildə, o müəllimlərdə və sonda alacağı diplomda bir fərq varmı? Vəfa xanım, bu çox önəmli bir mövzudur. Valideynlərimiz bunu bilməlidir ki, orada heç bir fərq yoxdur. Hər kəs təhsil haqqını eyni qaydada ödəyir. Çünki qardaş ölkədə qəbul qaydaları müxtəlif imtihan növlərlə olur. Məsələn, YÖS imtihanla qəbul var, SAT ilə var, attestatla var, bir də Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan növündən qəbul qaydası var. Bunların hər birində qaydalar eynidir. Yəni, eyni şəkildə tələbələrimiz eyni universitetə daxil olur, eyni ixtisasa və eyni təhsil haqlarını ödəyirlər. Və bitirdikdən sonra da eyni diplom alırlar və orada da qeyd olunmuş ki, bu qəbul daxil olduğunda universitetə attestatla mı daxil oldu, Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsi ilə mi? Yoxsa SAT yösləmi. Bunun heç bir önəmi yoxdur. Valideynlərimiz onu arxayın bir şəkildə rahat olsunlar. Yəni, bizim övladımız attestatla getdi, yəqin onun diplomu tanımayacaq sonra gəldiyində. Yəni, buna heç bir kəs inanmamalıdır. Mən bunu yenə də deyirəm, Vəfa xanım, diplomun tanımağına bağlı olsun, istər sizin qeyd etdiyiniz bu proses olsun, attestatla qəbul olsun, bunların hamısını valideynlərimizin əgər inamı yoxsa, şübhəli yanaşırlarsa, mən bunu dönə-dönə deyirəm. Təhsil Nazirimizin 146 qaynaq xətt nömrəsi var. Oranın əlaqə saxlayıb dəqiq məlumat əldə edə bilərlər. Plus,
Türkiye Dövlət Universitetlərinin hansı universitetlər tanınırsa, hamısının siyasi təhsil nazirinin saytında qeyd olunub. Bütün diplomlar Türkiyənin dövlət universitetlərinin hər bir Azərbaycanda tam olaraq tanınır. Buna da arxayın ola bilərlər. Amma yenə də, əziz tamaşaçılar, siz müraciət etdikdə güvənə biləcəyiniz, artıq bu işlə uzun müddətdir, uzun illərdir təcrübəsi olan, məşğul olan şirkətlərə müraciət edin ki, onlardan biri Beynəlxalq Təhsil Mərkəzidir. Təcrübəsi də böyükdür. Kifayət qədər artıq məzunları var. Neçə ildir yəni məzun olmuş, karyera qurmuş kadrlar var, belə deyərdim. Bu çox önəmlidir. Nəyə görə? Bax, o diplomun təsdiqlənməsi məsələsidir. Və ya sizə bir universitet deyib, fərqli bir ixtisas, fərqli bir universitetə qəbul ala bilərlər. Və ya ümumiyyətlə, öncədən siz ilkin ödəniş etdikdə, bu xidmət haqqını ödədikdə, ola bilər ki, sonra ümumiyyətlə şirkətə zəng çatmaya bilər. Bu məqamlara diqqət edin. Yer gəlmişkən, Ramal müəllim, gəlin elə bu haqda da danışaq. Valideynlər aldanmasın. Ümumiyyətlə, bütün məsələlərdə nə etməlidirlər, hansı məqamlara diqqət etməlidirlər? Bu çox önəmlidir. Vəfa xanım, bilirsiniz, biz 7 il fəaliyyət göstəririk və şahid olduğumuz proseslər budur ki, əsasən valideynlər ilkin ödəniş edirlər. Qəbul qaydası tamamilə fərqli olan, yəni attestatla mümkün olmayan universitetlər var təbii ki, onlar vəd olunur. Valideynlər o ödənişi edir, artıq yəni sentyabr ayı çatdığında nə şirkəti tapa bilirlər, nə ödənişlərini geri ala bilirlər, nə övladların sənətini geri ala bilirlər, nə də ki, övladlar qəbul olduğu universiteti bilə bilirlər. Yəni, bu, ona görə biz həmişə önəririk, bizim şirkət də bunu uyğuluyor. Valideynlər çalışsınlar maksimum dərəcədə, müqavilə bağladıqda öncədən xidmət haqqı ödəməsinlər. Qəbul məktubu gəlsin, hətta qəbul məktubu gəldikdə belə ödəməsinlər, çünki saxta sənətlər verən şirkətlər çoxdur. Bir kağız verirlər, valideyn haradan bilsin ki, bu növrədə həqiqətən universitetə daxil olub, yoxsa yox. Həmən məktubu Türk səfirliyinin nəzdində Türk Eğitim Müşavirliyi var, biz bunu hər zaman vurğuluyuruq. Orada təsdiqlətdirsinlər, ondan sonra şirkətə danışdıqlar müqavilə nəzdində ki, xidmət haqqını mütləq ödəsinlər. Bizim tövsiyəmiz budur. Valideynlərimiz, yenə deyirəm, elə universitetlər var, bizə də bəzən valideynlər çıxır, bu universitet mümkündürmü? Biz deyirik ki, universitet attestatla qəbul etmir. Yəni, hər universitetin özünün qəbul qaydaları var. Və yaxud da ki, universitetin vaxtı bitir, gecikmisiniz. Deyir, bəs bizə B şirkəti, A şirkəti deyir ki, var. Biz, yəni, buradan yenə demək istəyir valideynlərimizə, siz onların dediyinə baxmayın. Özünüz daxil olun universitetin saytına, hansı universiteti deyir sizə, o universitetin saytında universitetin qəbul qaydalarının hamısı yazılıb. Tarixlərinə qədər, elan olunacaq qəbulların elan olunacaq tarixinə qədər hamısı orada qeyd olunur. Özləri onu şahid olsunlar. Hətta istəsələr universitetə mail də ata bilərlər, universitetlə xarici əlaqəli şöbələri var, bilirsiniz, bütün universitetdə zəng vurub maraqlana da bilərlər. Yəni, valideynlərimiz inanmasınlar, aldanmasınlar. Yəni, bu çox önəmlidir, araşdırmaq və yenə deyirəm, ən əsası da, Vəfa xanım, diqqət etməlidirlər, övladlarını düzgün ixtisasa yönləndirmək. Bəli. Çünki çox əziyyət çəkirlər. Göndərəcəklər, gedib orada valideyn əziyyət çəkir, uşaq da əziyyət çəkir, gedəcək, yenə orada çətinliyə düşəcək, oxuya bilməyəcək valideynin və uşağın əziyyəti həm maddə olaraq, həm mənə olaraq hədər olub gedəcək yəni. Bir də, Ramal müəllim, diqqətimi çəkdi müqavilə. Əslində, elə bizim ailələr var ki, o məqama heç diqqət etmirlər və kiminsə verdiyi sadəcə sözdə bir vədə inanır. Amma bunu etmək lazım deyil. Rəsmi sənədlərlə, müqavilələrlə siz çalışmalısınız. Prestijli təcrübəsi olan və həqiqətən bu işlə ciddi məşğul olan şirkətlər heç vaxt müqaviləsiz bir iş görmürlər. Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdikdə sizə müqavilə imzalanır. Müqavilədə bütün şərtlər qeyd olunur. Şərtlərdə şirkətin sizə edəcəyi xidmətlər və hansı universitetlər seçilib, hansı ixtisas hətta seçilib, hamısı qeyd olunur və imzalanır iki tərəf arasında ki, normalda belə olmalıdır. Bunu buradan xəbərdarlıq etdi Ramal müəllim, mən də öz növbəmdə deyirəm ki, yəni bu qaydada olmalıdır. Sonra deməyin ki, filan şirkət vəd etdi, söz verdi, söz, yəni söz düzdür, söz çox önəmlidir. Verilən sözlər mütləq tutulmalıdır, bunu bilə bilirik. Amma rəsmi işlərdə hansısa şirkətlə bir iş görəcəksənsə, mütləq rəsmi bir sənət lazımdır. Sadəcə artıq, burada sadəcə söz keçmir. Bu, bütün dünyada proses belə gedir. Elədmi, Ramal müəllim? Sizin də şirkətin həm vətəndaşlarla iş birliyiniz, həm də Türkiyə universitetlərindən iş birliyiniz var. Təbii ki, onlarla nə qədər də dost münasibətində olsanız, amma rəsmi sənədlər mütləq aranızda var. Bəli, rəsmi sənədlər çox önəmlidir. Şirkətin qeyddən keçməsi və
valideynlərimizin mütləq şəkildə müqavilə bağlamağı və müqavilənin şərtlərini mütləq şəkildə bilməlidirlər. Bu çox önəmlidir. Yəni, Vəfa xanım, inanırsınız, yəni, bəli, valideynlərimiz fikirləşə bilər, yəni biz ödəyərik 500 manat, 1000 manat, yəni ondan heç nə olmaz. Əsas bizim burada fikirləşdiyimiz nöqtə o gəncin gələcəyidir. Bəli. Bu çox önəmlidir. Yəni, valideynlər o müqaviləyə, ödənişlərə, ay yataxana necə olacaq, ay qarşılama orada necə olacaq, görən necə olacaq, bunları fikirləşməməlidirlər. Valideynlər əsas övladlarının karyerasını fikirləşməlidirlər. Bilirsiniz, artıq dünya dəyişir. Yeni-yeni sahələr, yeni-yeni ixtisaslar, yəni iş imkanları, iş qaydaları, iş prosesləri hər şey günü-gündən dəyişir. Biz övladlarımızı ona hazırlamalıyıq. Biz övladlarımızı yanımıza saxlamalı deyilik. Bəli, o övlad, bu da mənim başıma gəlib. Yaşı neçə olursa olsun, fərqi yoxdur. İstər 50 olsun, istər 60 olsun. Yenə də ananın gözündə həmin övlad balacadır ki, balacadır. Yəni bunu fikirləşərək, valideynlərimiz narahat olmasına, mən oğlan uşaqda bunu necə buraxa bilərəm? Yəni ki, sizin dediyiniz o oğlan uşaqları idi ki, o gənclik idi ki, bizə Qarabağ zəfərini yaşadıblar. Bəli. Bu nə deməkdir? Yəni bizim gənclərimiz güclü gənclərdir, iradəli güclüdür, yəni məqsəd qoysalar qarşılarına hər şey edə bilərlər. Sadəcə övladlarımıza güvənək, onların özlərini, güvənmələrini sağlayaq. Bu çox önəmli bir məsələdir. Amma öz növbəsində də gənclərimiz də valideynlərin o güvənini sarsıtmamalıdır. Getdikləri yerdə oxumalıdırlar. Təbii ki, gənclər əylənə də bilərlər, sosial fəaliyyətləri də olmalıdır, mütləq olmalıdır, idman olmalıdır, kinoteatrlara da getməlidirlər. Bununla dünya görüşlərini də artırmalıdırlar, amma təbii ki, dərslər də öz yerində. Amma mən, Ramal müəllim, siz demişkən, mən inanıram ki, bizim gənclərimiz həqiqətən həm güclüdürlər, potensialları da yaxşı. Sadəcə o dediyiniz kimi potensialı da aşkarlamaq lazımdır. Yeri gəlmişkən, ixtisas seçimindən danışdınız. Məsəl üçün, hansı ixtisasları tövsiyə edə bilərsiniz və indi hal-hazırda sizin əməkdaşlıq etdiyiniz universitetlərdə hansı ixtisaslara qəbullar açıqdır? Vəfa xanım, yəni bütün ixtisaslara qəbullar var. Tibb sahəsindən tutmuş turizm, bədən tərbiyə, mühəndislik, kompüter proqramçılığı, iqtisadiyyat sahəsi, bütün sahələr var. Amma mən pis bir ixtisas deyə bilməzdim və yaxud da ki, burdan kimlərə hansı ixtisası önərməzdim. Niyə? Çünki mənim önərə biləcəyim ixtisas bəlkə bu şəxsə görə deyil, bu gəncə. Bu çox önəmlidir. Ona görə bizdə, biz ona görə deyirik ki, dəfələrlə həm şagirdimiz, valideynimiz bizə müraciət etməlidirlər. Biz baxmalıyıq onun gücünə və ona biz ixtisas önərməliyik. Plus, ixtisas önərdiyimizdə də yəni biz onları izah edirik ətrafla. Bu ixtisası bitirdiyinizdə harada işləyəcən deyil, hansı işləri qura bilərsiniz, harada işləyə bilərsiniz ən pis ehtimal, hansı ölkələrdə diplomlar tanınır və sizin kariyeranız necə ola bilər, staj imkanlarınız harada keçərlidir, özünüzü necə yetişdirə bilərsiniz, bu çox önəmlidir. Və biz qəbul olan tələbələrimizin, Vəfa xanım, yəni bitirənə qədər, hətta diplomu təsdiqinə qədər, magistratura kariyerasına qədər, iş həyatına qədər hər sahədə biz onlara daimi dəstək dururuq. Çünki onlar bizim fəxrimiz olur, bilirsiniz, efirə çıxartdığımız bizim hüquqşünas gəncimiz olub, bank müdürlüyünə qədər yüksələn gənclərimiz var, dövlət kadrolarında işləyən bizim yenə Türkiyə məzunu gənclərimiz var. Hətta deputat olan yenə bizim Türkiyə məzunlarımız var. Nə gözəl. Hər birini studiyada gözləyirik. İnşallah ki, düzdür, siz hər zaman gəlirdiniz. Yenə də o məzunlarınızdan artıq deyirsiniz ki, iş başında çox yüksək vəzifələrdə belə çalışanlar var. Vaxtları olsa buyurub studiyamıza gələ bilərlər. Bax, mən bilirəm ki, bölgələrdən də bizi izləyirlər. Bölgələrdə çox-çox savadlı bizim şagirdlərimiz var, abituriyentlərimiz var. Ola bilər sizdə də belə deyə də qəbul imtihanları da biraz uğursuzluq olub. Bəlkə də balınız da yaxşı toplanıb, bal da yaxşı toplanıb, amma burada istədiyiniz ixtisas çox az bir balına yetməyib. Amma siz, Ramal müəllimin dediyi kimi, o ixtisasda özünüzü gələcəkdə həqiqətən ölkəmizə faydalı görürsünüzsə, o ixtisasda həqiqətən güclü bir kadr ola biləcəksinizsə, Türkiyədə eyni ixtisasda çox rahatlıqla təhsil ala bilərsiniz. Bir də valideynlərin bəzən vaxtı olmur, işlə bağlı və ya qaydasını bilmir. Necə baxaq, necə araşdıraq, hansı universitet harada yerləşir, şərtlər nələrdir. Heç də siz özünüzü yormayın. Çünki Beynəlxalq Təhsil Mərkəzinin çox geniş bazası var Türkiyə universitetləri ilə bağlı ki, universitet harada yerləşir, fakültələri, ixtisasları nələrdir, təhsil haqları nələrdir. Buna görə də vaxt itirməyin, çünki vaxt daralır, çox oturub gözləmək lazım deyil.
Çünki ixtisaslara və fakültələrə, universitetlərdə vakant yerlərin sayı məhdud olur. O yerlər artıq dolduqdan sonra qəbul bağlanır. Ona görə vaxt itirmədən sizə müraciət edin. Yeri gəlmişkən, bax bu jurnalda Beynəlxalq Təhsil Mərkəzinin hədiyyəsi də deyərdim bizim Türkiyədə oxumaq istəyən vətəndaşlarımıza. Burada həmin dediyim məqamlara toxunulubdur. Universitetlərin adları, fakültələr, illik təhsil haqları nə qədərdir, yaşam xərcləri aylıq nə qədər olur, hətta hesablamalarla belə sizə təqdim olunubdur. Və ümumiyyətlə, məsəl üçün, bir də xidmətləriniz də var deyəsən burada, addım-addım yazmışsınız ki, xidmətlərinizdən də danışaq, qeydiyyat gəldilər, müraciət etdilər, qeydiyyat məktubu gəldi. Ondan sonra bu tələbələrin ora aparılması, yerləşdirilməsi, çünki nə qədər desək də çox narahat qalır valideyn. Bəli, bəli, bizim yəni hər şəhərimiz üçün nümayəndəmiz var, Vəfa xanım. Qəbul məktubu gəldikdə, qəbul məktubu Türkiyə Eğitim Müşavirə dediyimiz kimi təsdiqlənilir. Əgər şagirdin yaşı 18 artıq tamam olursa, komissarlığa sənət vermək lazımdırsa, biz onu təsdiqlətdirib veririk, o möhlət hüququnu alır. Buradan nümayəndəmizlə yola salır, xüsusən şagirdin yanında valideyn getsin, getməsin. Bizim yəni 100% nümayəndəmiz olur. Əvvəlcədən yataqxanalar haqqında ümumi məlumatlar verilir. Yataqxana öncədən bronlaşdırılır. Elə tələbələrimiz var ki, evdə qalmaq istəyirlər, 4-5 bir tələbələrimiz, onlara da köməkliyimiz göstərilir. Orada buradan yola salınma, qarşılanma, yataqxana yerləşdirilmə, oturum izni sığortan alınması, universitet qeydiyyatının aparılması, yəni bütün proseslərin hər biri bizə yüksək səviyyədə göstərilir və xidmətimiz bununla da qalmır. Tələbəmiz 4 ili bitirənə qədər bayaqlarda qeyd etdik, biz daim onların bir yaxın deyək ki, qardaş oluruq, həm məllim oluruq, həm dost oluruq. Hətta bitirdikdən sonra belə qeyd edim ki, bir çox yaxşı təhsil almış, universiteti yaxşı başa vurmuş məzunlar, Beynəlxalq Təhsil Mərkəzi onları da belə deyək, ətrafına topluyor. Çünki təbii ki, şirkət istəyir ki, yaxşı kadrlarla çalışsın, belədir mi, Ramazan? Bəli, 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 eynən. Yəni, bütün şirkətlər istəyir ki, yəni yaxşı mütəxəssislərlə çalışsın və biz də öz gəncliyimizə inanırıq. Bu gənclərimizdən də böyük işləri inşallah görəcəyik. Bəli, və hörməti tamaşaçılarımız, əgər seçiminiz Beynəlxalq Təhsil Mərkəzidirsə, bu xidmətlərdən yararlanmaq istəyirsinizsə, bu nömrələri görürsünüz. Bir də ünvan da var. Müraciət edib, ofisə gedib, birbaşa artıq sənədlərlə vaxt itirmədən siz də qeydiyyatdan keçib qəbulunuzu ala bilərsiniz. Bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təhsil üzrə ekspert Ramal Şəmşədli idi. Belə hörməti tamaşaçılar, bugünlükdə bu qədər. Yenidən görüşmək ümidi ilə sağ olun. Valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hər bir çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməkliyi göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir.